Azərbaycan Prezidenti İlham Əliyev və Ukrayna Prezidenti Vladimir Zelenski mətbuata birgə bəyanatla çıxış etdilər. Hörmətli cənab Prezident, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk növbədə cənab Prezident sizi bir daha Azərbaycanda səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmişsiniz. Sizin səfərinizə biz çox böyük önəm veririk və şadam ki, səfər çox uğurlu keçir və bugün aparılan danışıqlar bir də onu göstərir ki, gələcək əməkdaşlıq üçün çox gözəl imkanlar və perspektivlər vardır. Mən çox şadam ki, Prezident vəzifəsinə seçilməyinizdən bir neçə ay sonra siz Azərbaycana rəsmi səfərə gəlmişsiniz. Bu sizin bizim ölkəmizə olan diqqətin təzahürüdür. Biz də Ukrayna-Azərbaycan əlaqələrinin inkişafına çox böyük diqqət veririk və bugün aparılan danışıqlar həm təkbətək formatda, eyni zamanda nümayəndə heyətlərinin iştirakı ilə aparılmış danışıqlarda Ukrayna-Azərbaycan iki tərəfli əlaqələrinin müxtəlif aspektləri geniş müzakirə olundu və çox səmərəli fikir mübadiləsi aparılmışdır. Bizim siyasi əlaqələrimiz yüksək səviyyədədir və Prezidentin Azərbaycana rəsmi səfəri bunu təsdiqləyir. Bugün biz ticarət dövriyyəsinin artırılması istiqamətində atılacaq addımlar haqqında danışdıq. Düzdür, bu il ticarət dövriyyəmiz hardasa 20% artmışdır. Ancaq mütləq rəqəmlər bizi qane edə bilməz və bugün gələcək əməkdaşlıqla bağlı konkret məsələlər müzakirə olundu. Bugün bir qədər sonra keçiriləcək Ukrayna-Azərbaycan Biznes Forumu da əminəm ki, iqtisadi sahədə biznes dairələrinin birgə fəaliyyəti sahəsində çox önəmli addım olacaqdır. Bu biznes forumu həm Ukraynadan, həm Azərbaycandan, biznes dairələrindən çox böyük maraq var. Əminəm ki, konkret məsələlər müzakirə ediləcək. Və təbii ki, Ukrayna-Azərbaycan iki tərəfli hökumətlər arası komissiyasının fəaliyyətindən çox şey asılıdır. Əfsuslar olsun ki, son bir neçə il ərzində komissiya demək olar ki, fəaliyyət göstərmirdi. Ancaq biz indi birgə qərarla komissiyanın fəaliyyətinə yeni təkan veririk və məsələni razılaşdırdıq ki, gələn ay artıq komissiya yığışacaq və prezidentlər tərəfindən verilən tapşırıqlar geniş müzakirə ediləcəkdir. Ticarət dövriyyəsinin artırılması ilə yanaşı birgə sərmayə qoyuluşu layihələri böyük maraq doğurur. Bu barədə də biz geniş fikir mübadiləsi apardıq. Həm Ukraynanın Azərbaycana, Azərbaycanın Ukraynaya sərmayə qoyuluşu ilə bağlı konkret təkliflər vardır və hesab edirəm ki, bu təkliflər həyatda öz əksini tapa bilər. Bir çox sahələrdə birgə sərmayə layihələri bizim əməkdaşlığımızı daha da möhkəmləndirəcəkdir. Energetika sahəsində əməkdaşlıq müzakirə edildi. SOCAR artıq uzun illərdir ki, Ukraynada fəaliyyət göstərir. 60-dan çox yanacaq doldurma məntəqəsi, 4 neft bazası vardır və bugün bir daha biz bu məsələni müzakirə edərkən razılığa gəldik ki, SOCAR Ukraynadakı öz fəaliyyətini genişləndirəcək və konkret addımlar atılacaqdır. Kənd təsərrüfatı sahəsində əvvəlki illərdə əməkdaşlıq aparılırdı. Biz Ukraynadan 400-dən çox kənd təsərrüfatı texnikasını almışıq və bu əməkdaşlığı davam etdirmək istəyirik. Digər önəmli məsələ və bugün kifayət qədər böyük vaxt ayrıldı bu məsələyə turizmin inkişafıdır. Həm Azərbaycanın, həm Ukraynanın çox böyük və zəngin turizm imkanları vardır və bu sahədə də birgə əməkdaşlıq, təcrübə mübadiləsi, birgə layihələr müzakirə edildi, geniş fikir mübadiləsi aparıldı və konkret tapşırıqlar verilmişdir. Nəqliyyat sahəsində həm Ukraynada, həm Azərbaycanda müasir logistika və infrastruktur mövcuddur və Xəzər dənizi, Qara dəniz nəqliyyat dəhlizləri bizim ölkəmizin iştirakı ilə fəaliyyət göstərir. Və mən Prezidentə məlumat verdim ki, son illərdə Azərbaycanda bu sahəyə çox böyük investisiyalar qoyulub və artıq şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizləri Azərbaycan üzərindən keçməklə geniş beynəlxalq əməkdaşlığa da
təkan verir, əməkdaşlıq üçün yeni imkanlar açır. Ona görə bu sahədə birgə səylərlə Şərq-Qərb nəqliyyat dəhlizi, Bakı-Tbilisi-Kars dəmir yolunu, Viking layihəsi, bütün bu layihələr bizim ölkələrimizi və geniş mənada regional əməkdaşlığı daha da möhkəmləndirəcək və ölkələrimizə fayda verəcəkdir. Və təbii ki, humanitar sahədə əməkdaşlığa da yer ayrıldı. Azərbaycanda Ukrayna mədəniyyətinə çox böyük hörmət var. Ukrayna dili tədris edilir. Bakının Slavyan Universitetində Ukrayna mərkəzi vardır. Eyni zamanda Ukrayna ali məktəblərində Azərbaycan tarixinə, ədəbiyyatına kifayət qədər böyük yer ayrılır. Və təbii ki, humanitar sahədə əməkdaşlıq, ümumi əməkdaşlığa da müsbət təsir göstərir. Bir sözlə, biz əlbəttə ki, bu mətbuata verilən açıqlamada bütün müzakirə edilmiş məsələləri sadalaya bilmərik, çünki çox vaxt aparacaq. Ancaq bütövlükdə deyə bilərəm ki, artıq səfər baxmayaraq ki, davam edir. Səfər çox uğurlu səfər kimi qiymətləndirilə bilər. Əminəm ki, bu səfər Ukrayna-Azərbaycan əlaqələrinin inkişafında yeni səhifənin açılmasına gətirib çıxaracaq və biz konkret məsələləri müzakirə edib, konkret tapşırıqlar verdik və ümid edirəm ki, bu tapşırıqlar aidiyyatı qurumlar tərəfindən uğurla icra ediləcəkdir. Bir daha, Cənab Prezident, Azərbaycana xoş gəlmişsiniz və sizə və Ukrayna xalqına yeni uğurlar arzulayıram. Sağ olun. Дякую, пане президенте. Гюнор Танис Хеїв. Вельми шановний пане президенте. Hörmətli cənab prezident, hörmətli media mənsubları, ilk olaraq cənab prezident, sizə bu dəvətə görə təşəkkürümü bildirirəm. Gözəl ölkənizə səfər edirik və sizin bu qonaqpərvərliyinizə görə minnətdaram. Bizim münasibətlərimiz zamanın sınağından keçib və biz bir-birimizə çətin vaxtlarda hər zaman dayaq olmuşuq. Azərbaycan Ukrayna üçün həmişə etibarlı dost və mühüm strateji tərəfdaş olmuşdur. Və bugün də bu belədir. Biz, cənab prezident, artıq qeyd etdiyiniz kimi müzakirələrimizi bitirmişik. Həm geniş tərkibdə, həm də təkbətək olaraq bizim çox səmimi bir şəraitdə söhbətimiz oldu. Biz cənab prezidentlə tərəfdaşlığımızın sözdə deyil, əməldə gücləndirilməsini müzakirə etdik. Xüsusilə də burada diqqət iqtisadi sahəyə edilmişdi. Əminəm ki, hər iki ölkədə ticarət evlərinin açılması da buna bir təkan verəcək. Məlumdur ki, 2018-ci ildən Ukraynada Azərbaycan ticarət evi fəaliyyət göstərir. Bugün isə mən Ukrayna ticarət evinin Azərbaycanda açılışında iştirak edəcəm. Bu münasibətlə də hər birimizi təbrik edirəm. Bununla yanaşı bugün Bakıda Azərbaycan-Ukrayna biznes forumu təşkil ediləcək. Əminəm ki, ölkələrimizin işgüzar dairələri müxtəlif qarşılıqlı maraq doğuran məsələləri müzakirə edəcək və konkret nəticələr əldə edəcəklər. Əminəm ki, qarşılıqlı sərmayə qoyuluşu hər iki ölkənin mənafələrinə xidmət edir. Burada müxtəlif birgə layihələrdən söhbət gedə bilər. Məsələn, Azərbaycan mobil operator olan Baksel tərəfindən Vodafone Ukraynanın səhmlərinin alınması yaxşı bir nümunədir. Bu, bizim bu sahədə olan xidmətlərin yüksəldilməsinə xidmət edəcək. Bununla yanaşı, mən Azərbaycan şirkətlərini də Ukraynada özəlləşdirmədə fəal iştirak etməyə dəvət edirəm. Artıq 10 ildir ki, SOCAR uğurla fəaliyyət göstərir Ukraynada. Biz də əlimizdən gələni edəcəyik ki, neft və qaz məhsullarının hasilatı və daşınması baxımından da hər cür dəstək göstərək.
Також Україна підтримує реалізацію проєкту Південного газотransportного koridoru. Cənub qaz dəhlizi layihəsi də bizim ölkəmiz tərəfindən xüsusi izlənilir və burada o layihəni genişləndirərək Avropa istehlakçılarına çatdırılmasında öz töhfəmizi müzakirə Окрім etdik. цього, слід повною мірою використовувати унікальний транзитний потенціал. Xüsusilə də hesab edirəm ki, bizim misilsiz nəqliyyat potensialımız var. Həm Ukraynanın, həm Azərbaycanın. Və biz belə qərara gəldik ki, nəqliyyat daşımaları, avtomobil daşımaları sahəsində də, avia daşımalar sahəsində də təmaslarımızı və əməkdaşlığımızı gücləndirək. Yanvarın sonuna kimi növbəti ildə biz Kiyev şəhərində ikitərəfli hökumətlərarası komissiyanın iclasını təşkil edəcəyik. Xüsusi diqqət aerokosmik sahədə əməkdaşlığa yönəldilmişdir. Müxtəlif sahələrdə, təyyarə inşası və digər humanitar sahələrdə də məsələləri müzakirə etdik. А також проговорили про перспективи Ukrayna kinosu günləri Azərbaycanda təşkil ediləcək. Sizin də şahidi olduğunuz kimi bir neçə sənəd imzalandı. Burada da həm biznesin inkişafı, həm məxfi məlumatların qorunması və Ukraynanın müxtəlif bölgələrinin Azərbaycanın bölgələri ilə əməkdaşlığının təşviqi baxımından da sənədlər vardı. Bizim bugünkü söhbətimizin təbii ki, əsas bir hissəsi milli və regional təhlükəsizlik məsələləri. Burada Dağlıq Qarabağ münaqişəsi və Ukraynanın şərqində baş verən münaqişəni müzakirə etdik. Biz bir-birimizi, ölkələrimizin ərazi bütövlüyünün və suverenliyinin bərpa edilməsi məsələsində də dəstəkləyirik. Burada söhbət beynəlxalq səviyyədə tanınmış sərhədlər çərçivəsində bərpadan gedir. Bu baxımdan bu prinsip həm ikitərəfli təmaslarda, həm də beynəlxalq təşkilatlar çərçivəsində də bizim əməkdaşlığı özündə etiv edir. Bu bizim ölkələrimizin arasında olan münasibətlərin səviyyəsinin göstəricisidir və biz həm regional, həm qlobal səviyyədə də bir mövqedən çıxış edirik. 2020-ci ildə Azərbaycana güama uğurlu sədrlik arzu edirəm. Bir daha, cənab prezident, siz qeyd etdiyiniz kimi, bu mənim ölkənizə ilk rəsmi səfərimdir. Bu səfər yeni başlayıb. Amma artıq məndə belə bir əminlik var ki, bu bizim əməkdaşlığımızın yeni səviyyəsinin göstəricisi olacaq və əminəm ki, bu bizim gələcək potensialımızın inkişafına xidmət edəcək. Цієї дружби, я думаю, якої є великий потенціал для наших народів. Ще раз дякую.